özel xüsusi buraxılışımızı təqdim edirik və peşəkar mübahisədə bu dəfə mübahisə etməyəcəyik, müzakirə aparacaq və əlbəttə ki, qonaqlarımızla birgə Xankəndidə keçirilən Zəfər Paradından danışacaq, Azərbaycan Prezidentinin verdiyi mesajlar barədə müzakirəmiz olacaq. Ümid Partiyasının sədri İqbal Ağazadə, hər vaxtınız xeyir olsun. Və hərbi ekspert Üzeyir Cəfərov qonağımızda. Üzeyir bəy, sizin də hər vaxtınız xeyir olsun. Təşəkkür edirəm dəvətinizə görə. İqbal bəy, əlbəttə ki, Azərbaycan Prezidentinin verdiyi mesajlarla bağlı ayrı-ayrılıqda danışacaq, amma ümumilikdə Xankəndidən verilən mesajlar sizin fikrinizcə daha çox kimləri hədəf almışdı və verilən mesajların arxasında hansı məqamlar dayanırdı? Təşəkkür edirəm. Mən də Zəfər Bayramı münasibəti ilə Azərbaycan xalqını təbrik edirəm. Şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Yaralılarımıza can sağlığı, qazilərimizə şəfa diləyirəm. Müzəffər ordumuza, Ali Başkomandan başda olmaqla, əsker və zabitlərimizin hamısına bir daha təşəkkür edirik bu möhtəşəm gün və möhtəşəm tarix üçün. Və hesab edirəm ki, prezidentin mesajı Azərbaycanın gələcəyi ilə bağlıydı. Azərbaycan ordusu müdafiə ordusudur. Azərbaycan ordusu heç kimin torpağına müdaxilə etmir, lakin ölkəmizə, torpağımıza uzanan əlləri kəsməyə hər an hazır olan bir ordu quruculuğu bundan sonra da davam edəcək. Azərbaycan qonşuları ilə, Azərbaycan dünya dövlətləri ilə sülh, barış, əmin-amanlıq içərisində yaşamaq istəyir və bu mesajı cənab prezident bugün danışığında bir daha qeyd etdi, öz nitqində bir daha qeyd etdi ki, bundan əvvəlki dönəmlərdə, ATƏT-in Minsk qrupu çərçivəsində danışıqlar gedən müddətdə bütün dönəmlərdə vermişik və biz problemin Ermənistan-Azərbaycan münaqişəsinin sülh yolu ilə həll olunmasını israrla istəyirdik və lakin qeyd edirdik. Səbrimiz sonsuz deyil, biz torpaqlarımızı kimsəyə güzəşdə getməyəcəyik. Bugün bir daha təsdiq etdi ki, biz kimsənin, qonşuların, yaxın qonşuların, dünyada mövcud olan qüvvələr nisbətinə nəzərən kim olmağından asılı olmayaraq, Azərbaycanın iç işlərinə, daxil işlərinə müdaxiləyə imkan verməyərək, ordu sistemimizi bundan sonra da gücləndirəcəyik. Lakin əsas işimiz Azərbaycan xalqının firavanlığı, Azərbaycan xalqının işğaldan azad etdiyi ərazilərdə məskunlaşmanı həyata keçirərək normal ritmli həyat şəraitinə qayıtması üçündür. Mən hesab edirəm ki, 3 il ərzində Azərbaycan prezidentinin 2020-ci ilin noyabr ayının 8-dən sonra keçən 3 il ərzində həm Fərruq əməliyyatı, həm 40-qız əməliyyatı, həm digər əməliyyatları bir daha yada salması, antiterror tədbirlərinin mahiyyətini bir daha efir vasitəsindən bildirməsi Azərbaycana əl uzatmaq istəyən qüvvələrə növbəti mesaj idi, növbəti ismarıcı idi ki, bundan sonraki dönəmdə də Azərbaycan öz ərazisini və torpaqlarını, vətəndaşlarını və insanlarını qorumaq üçün kifayət qədər gücə, enerjiyə, o cümlədən də iqtisadi imkanlara malikdir. O cümlədən əraziyə qayıdışla bağlı verdiyi mesajlar, bundan sonra biz burada bu bayraq heç zaman inməyəcək və biz burada bundan sonra qrup yaradacaq. Bu onun mesajı idi ki, əslində, keçən işğaldan keçən 30 il ərzində bu torpaqlar doğrudan da burada nə yaradılıb, nə qurulub, nəsə ancaq dağıdılıb, ancaq vəhşi ifadəyə görə üzr istəyirəm, həm də vandalcasına bu torpağın sərvətlərini talayıblar və indi torpağın sahibi, dövlətin sahibi qayıdıb, Azərbaycan xalqı buna nail olub. O cümlədən şəhidlərimizin ailələrinə, doğmalarına verilən mesaj, bundan sonra onların hansı xidmətləri necə dövlət tərəfindən qiymətləndiriləcək, şanlı ordumuza verilən qiymət, o cümlədən vətəndaşlarımız və dövlətimiz, cəmiyyətimizin birliyinə verilən mesajlar hesab edirəm ki, Azərbaycanın gələcəyinə yönəlik xoş bir ismarcılar idi. Hər birinə ayrı-ayrılıqda toxunacaq İqbal bəy. Ümumi olaraq siz fikirlərinizi bildirdiniz və dəyərli izləyicilərimiz Xankəndidə Zəfər Paradı keçirildi. İstəyərdim ki, paraddan bəzi görüntüləri bir daha ekranlara gətirək, tamaşaçılarımız da izləsin. Daha sonra isə Üzeyir bəylə detallı şəkildə ilə paradı da müzakirəyə çıxaracaq.
Bəli, Üzeyir Bey, istedim ki, elə bu görüntülərin üzerinden sizin şehirlerinizi eşidək. Deməli, parada komandanlığı Azərbaycan ordusunun baş qərargah rəisi həm birinci, həm də ikinci Qarabağ savaşının, o cümlədən antiterror tədbirlərinin iştirakçısı olan General Polkovnik Kərim Vəliyev rəhbərliyi edirdi və elə onun da o açdığı paradda bizim əzəmətli döyüş bayraqlarımız meydandan keçdi. Çox qürurlu səhnələr idi. Yəni, mən özümü doğrudan da bugün yəni, xoşbəxt sayıram ona görə ki, bu ordunun ehtiyatda olan bir zabiti kimi. Yəni, qürur verici bir tarixi gündür. 21-ci əsrdə ola bilsin, çox hadisələr olsun. Amma bu, bugünkü tarix, 8 noyabr tarix. Mənə gəlir ki, nə qədər ki Azərbaycan xalqı var, illərlə, əsrlərlə bu tarix hər zaman xatırlanacaq və dərsliklərdə, xronikalarda daimi olaraq göstəriləcək. Doğrudan da, dəyərli İqbal bəy də qeyd elədi ki, bu 30 il ərzində Azərbaycan xalqı bugün üçün çox darıxmışdı. Yəni, biz zaten 2020-ci ildə Şuşa azad ediləndə artıq sevinirdik. Amma bugün həm də Şuşamızın günüdür. Bilirsiniz ki, Azərbaycan Prezidentinin iyul ayında imzaladığı sərəncama əsasən, bundan əvvəlki o tarixlərimiz ki var idi, Cəbrail Füzuli ilə bağlı, bugün həm də Şuşamızın günüdür. Və bundan sonra daha iki yaşayış məntəqəmizin yəni günləri qeyd ediləcək. Amma bugün möhtəşəm bir gün idi. Çünki Azərbaycanın bu cür qəhrəman həm generalları var. Açıq deyim ki, bugün həm keçmiş MDB məkanında, həm də açıq deyim ki, bəlkə də son neçə illiklərdə bu qədər döyüş keçmiş generallar olmamışdı. Elə bayaq hörmətli Kərim Vəliyevin adını çəkdim. Bütün ordu korpuslarının komandirləri, həm generallar, həm də polkovniklər lazım olsa, mən olan burada adları da var. İndi qarşıdakı dəqiqələrdə yəni biz onları qeyd eləyəcəyik. Eyni zamanda bizim bütün xidmətlər, dövlət sərhəd xidməti, o cümlədən dövlət təhlükəsizlik xidməti və digər qurumlar, yəni adlarını çəkmədiyim qurumlar, mənə gəlir ki, inciməzlər. Amma bugün doğrudan da bir tarixi gün oldu. Mən də o fikirlərə qatılıram. Şəhidlərimizin ruhu şaddır. Yaralı əskər və zabitlərimizə həm Allahdan şəfa diləyirəm, həm də ki, İnanıram ki, bundan sonra artıq Qarabağ məsələsi ki, həll olunub, həm şəhid ailələrinin, həm də qazilərin, yəni müharibə iştirakçılarının. Və yeri gəlmişim, bugünlər studiyada iki Qarabağ müharibəsi veteranı, həm İqbal bəy, həm də mən. Yəni, biz Qarabağ savaşının iştirakçısıyıq. Ona görə də həm İqbal bəyi təbrik edirəm, çünki İqbal bəyin də ata vətəni, yəni işğaldan azad olunub. O torpaqlarda mənə tale ilə gətirib ki, 1-ci Qarabağ savaşında döyüşlərdə iştirak eləmişəm. Xoşbəxtdir, yəni Azərbaycan xalqı nə əldə edibsə, bugünkü günə görə bizim bütün əskər və zabitlərimizə, bütün xalqımıza biz borcluyuq. Qürurlu yəni mənzərə idi, bu deməli paradda ilk dəfə bizim heç vaxt görünməyən yarasa, yəni qrupu, yəni o... Xarici Kəşfiyyat Xidmətinin yarası. Xarş eləyəcəm, bəli, həmin görüntüləri də ekranlara gətirək. Onlar da ilk dəfə idi, artıq bizim, belə deyək də, rəsmi dövlət tədbirlərində təqdim olunurdular. Adətən onların xidməti daha çox arxa planda qalır. Və yeri gəlmişim, onu da deyim ki, bugün o meydanda, o möhtəşəm meydanda bizim ən gənc generallarımız, yəni Dövlət Sərhəd Xidmətinin, kadrlarda da görünən Dövlət Sərhəd Xidmətinin ən gənc generalı, öz də bu yaxınlarda ölkə başçısı Dövlət Sərhəd Xidmətinin vətən müharibəsi qəhrəmanlarından olan Babək Ələkbərov həm general rütbəsi ilə təltif etdi. Doğrudan da yenə də demək istəyirəm ki, bizim sıravi əskərdən tutmuş, Ali Başkomandan da daxil olmaqla, yəni bu paradda bir tarix yazdılar. Bilirsiniz, illər keçəcək, bayaqları dedim, 21-ci əsrin bugün 8 noyabr tarixində yaşadığımız o qüruru bizim gənc nəsil, böyüməkdə olan övladlarımız
bunu qeyd eləyəcəyik. Bir cümlə də deyim, Çinar xanım, bu yaxınlarda bu birisi də Zəfər bayramı ilə əlaqədar biz ayrı-ayrı tədbirlərdə elə İqbal bəy də digər bizim dəyərli ziyalılarımızla, siyasilərimizlə iştirak edirdi. Mən Nərimanov rayonunda 183 sayılı bir uşaq bağçasında iştirak elədim tədbirdə. İnanın ki, sözlə deyiləsi mümkün olmayan, yəni bizim fidan balalarımız orada hiss olunur ki, həm vətənə məhəbbət, həm də ki, o cümlələri ki, o fikirləri ki, onlar dilə gətirirdilər öz vətəninə, ordusuna, xalqına qarşı. Yəni, hər birimiz üçün qürur verici bir mənzərə. Azərbaycan prezidenti də geri gəlmişkən bu məsələyə toxundu ki, məhz iqidlər sayəsində biz buna nail olduq. Texnikamız, silah-sursatımız ola bilərdi, amma əlbəttə ki, vətən üçün savaşan iqidlərə gərək var idi ki, məhz Azərbaycan o texnika məsələsinə toxunacaq. Əlbəttə ki, Azərbaycan prezidenti digər məqamlara da toxundu ki, istəyərdim ki, İqbal bəylə bu istiqamətdə müzakirə aparaq. İlkin olaraq həmin çıxışı istəyərdim ki, tamaşaçıların diqqətinə çatdıraq. Çünki Xankəndiyə niyə girilmədi sualı ünvanlanırdı İqbal bəy. Azərbaycan prezidenti bu məsələyə aydınlıq gətirdi öz çıxışında. İzləyək. Vətən müharibəsi dövründə Azərbaycan xalqına müraciət edərək demişdim ki, düşmən bizə torpaqlarımızın azad olunmasının tarixini versin, o zaman biz müharibəni dayandırmağa hazırıq. Və belə də oldu. Şuşa zəfərindən sonra düşmən faktiki olaraq kapitulyasiya hazır idi və bir gün sonra kapitulyasiya aktına imza attı. Biz də müharibəni dayandırdıq. O vaxt bizim silahlı qüvvələrimiz Xankəndinin bir addımlığındaydı. Müharibənin o vaxt dayandırılması bizim şuurlu seçimimiz idi. Və bugün bizim burada Xankəndi şəhərinin mərkəzi meydanında hərbi paradı keçirməyimiz bir də onu göstərir ki, nə qədər düzgün, müdrik addım idi. Bəli, Azərbaycan prezidenti İqbal bəy Xankəndi məsələsinə toxundu. Çünki Xankəndi ilə bağlı məsələ davamlı şəkildə vətəndaşlar tərəfindən də ifadə olunurdu ki, niyə biz Xankəndiyə girmədik, niyə müharibəni dayandırdıq? Uyğun zaman sonra gəldi. Yəni, sentyabrın 19 və 20-sindən sonra, məhz antiterror tədbirlərindən sonra bu məsələ həllini tapdı. Oktyabrın 15-də isə Azərbaycan prezidenti Xankəndidə də bayrağımızı ucatdı. Həmin zamanda biz nəyi qazandıq? Əvvəl onu qeyd edeyim ki, siyasət və qəbul olunan qərarlar təkcə ölkə daxili və yaxud da ordunun gücü, imkanları hesabına qəbul olunmur. Beynəlxalq konyunktura mütləq və mütləq nəzərə alınır. Biz 30 ilə yaxın bir müddətdə, 1992-ci ildə ATƏM çərçivəsində başlayan danışıqlar, sonra ATƏT-in Minsk qrupu çərçivəsində davam edilən danışıqlar, 94-cü ilin may ayının 12-sində bağlanılan atəşkəs müqaviləsindən sonra israrla Azərbaycan tərəfinə də və ümumiyyətlə münaqişə edən tərəflərə də münaqişənin hərbsiz həlli yollarının araşdırılması ilə bağlı mütəmadi beynəlxalq təzyiqlər, xəbərdarlıqlar, bəzən təhdidlər, bunu cənab prezident də çıxışında qeyd etdi. Bütün bunlarla bərabər belə bir aura yaradılmışdı ki, bu müharibə tərəflər arasında sülhü, barışı və yaxud da münaqişənin həllini gətirə bilməyəcək. Və buna görə də özəlliklə bizim üzərimizdə çox böyük təhdid və baskılar var idi. Biz 2020-ci ilin 27 sentyabrında əks hücum əməliyyatına başlayandan sonra əldə etdiyimiz zəfərlər və işğaldan azad etdiyimiz torpaqlar heç də dünya tərəfindən bir mənalı qəbul olunmadı. Heç də hər kəs Birləşmiş Millətlər Təşkilatının 2 mart 92-ci ildə Azərbaycanı qəbul etdiyi sərhədlər çərçivəsində hansı hadisələrin törədildiyinə doğru dürüst qiymət vermədilər. BMT-nin 822-54-74-84 sayılı qətnamələrin yerinə yetirilməməsi ilə bağlı, dəfələrlə Ermənistana edilən çağırışlarla bağlı mövqələrə ham unutdu. Və diqqət edin, müharibə gedən bir müddətdə hətta Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasının iclasında Fransanın və Rusiyanın təklifi ilə Ermənistan-Azərbaycan münaqişəsi və müharibənin vəziyyəti, müharibənin durdurulması ilə bağlı bir sənədin qəbulu da gündəm oldu. Böyük Britaniya veto qoydu, bu sənəd qəbul olunmadı. Belə olan təqdirdə biz həmin addımları da atmış olsaydıq, zorən Azərbaycanı hətta
işğaldan azad etdiyi ərazilərdən də bu və ya digər şəkildə çəkilməyə məcbur edən, növbəti mərhələdə isə Ermənistan-Azərbaycan sərhədini tam şəkildə qapatmaq və Azərbaycanın sərhəd keçid məntəqəsini müəyyən edərək dövlət sərhədlərinə nəzarət prinsiplərini belə Azərbaycanın demək xeyrinə həll etməyə imkan verməyəcəkdilər. Və burada beynəlxalq konyunktura Azərbaycanın bəlli bir yerdə, həm də psixoloji üstünlüklə, məsələn, xatırınızdadırsə 20 oktyabr 2020-ci ildə Zəngilanın işğaldan azad olunmasını cənab prezidenti elan edəndə bir məsələni özəlliklə və həm də ilk dəfə qeyd etdi ki, bu məsələ şüşasız olmayacaq. Bu 20 oktyabr 2020-ci ildə cənab prezidentin çıxışında qeyd olundu. İqbal bəy, bu dəfə xatırlatdı ki, mən növbəti dəfələrdə Xankəndisiz Azərbaycan olmayacaq demədim. Çünki müəyyən təzyiqlər var. Təzyiqlər vardı, beynəlxalq konyunktura var idi, burada həm də fərqlər var idi. Əgər Şuşa 92-ci ildə işğal olunmuşdursa, amma Xankəndində yaşayan erməni əhalini 1828-ci il Türkmənçay müqaviləsindən və 29-cu il Edirnə müqaviləsindən sonra köçürmüşlər. Yeri gəlmişkən qeyd edeyim, bugün keçirilən parad düz 104 ildən sonra keçirilir. İkinci paraddır Xankəndində. 1919-cu ildə keçirilən paraddan sonra 104 il Azərbaycan əskərinin çəkmələri o torpağa dəyməyib, qoymayıblar. SSRİ dönəmində də qoymayıblar. Baxmayaraq, hüquqi nöqtəyi nəzərdən bizim ərazimiz olub, lakin bütün atributları azqala Ermənistana bağlamağa çalışıblar. Və cənab prezident beynəlxalq konyunkturanı, daxildə olan vəziyyəti, qonşu dövlətlərin münasibətini, konfliktdə maraq olan ayrı-ayrı dövlətlərin, bütün güc strukturlarının hamısının maraqlarını düzgün hesablayıb qərar verdi. Şuşa bizim üçün psixoloji üstünlük idi. Biz Şuşada olanda artıq hiss etdik ki, Azərbaycan qalib gələ bilər. Və yeri gəlmişkən, 30 illik təcrübədə, işğal təcrübəsində, bu pis təcrübədə olsa, amma belə idi, Azərbaycan vətəndaşlarının istər çıxışlarında, mövqələrində, istər sosial şəbəkələrdə, sonraki mərhələrdə, kütləvi informasiya vasitələrində, çap məhsullarında da belə hamısında Şuşasız, Laçınsız, Kəlbəcərsiz Qarabağı yoxdur deyirdilər. Bizə Xankəndini göstərən Şuşa oldu. Və ondan sonra Azərbaycanın ictimai fikrinə, düşüncəsinə Şuşadan sonra Xankəndi oturdu. Yəni, ağlımıza belə gəlmirdi ki, biz gedib Xankəndiyə çıxacaq. Ağlımıza da gəlmirdi. Həm də məqlubiyyətin miqyası o qədər böyük idi. Biz yenə deyək, tarixin içində yaşayırıq deyə. Bəzən obyektiv qiymət verə bilmirik ki, bu nə qədər möhtəşəm bir qələbədir. Biz 200 illik bizim üçün Cənubi Qafqazda, Azərbaycan dövlət üçün, Azərbaycan balalarının gələcəyi üçün qurulan bir təhlükəni tamamilə silib atmışıq. Silib atmışıq deyəndə hər kəsin xidmətləri var. Başda Ali Baş Komandan olmaqla ordumuz, şəhidlərimiz, qazilərimiz, bu qədər böyük zəhmət, diplomatiyamız, bütün strukturların hamısı bu qədər əziyyət qoyublar bu məsələyə. Bizim qiymətləndirməmiz 100 ildən sonraki qiymətləndirmənin 100-dən biridir. Daha yaxşı anlayacaq yəni. 100 ildən sonraki nəsil o qələbənin nə olduğunu anlayacaq. Baxın, biz hələ indi anlamırıq. İfadəyə görə çox özür istəyirəm. Hələ ola bilsin ki, qəbul edə bilmirik bunu. Münaqişədən kiçik uşaqlar itirirdik biz bu dönəmdə. Şəhidliyimizin miqyasında yaşca münaqişədən kiçik uşaqlar var idi. Biz 90-cı illərdə, 90-larda kifayət qədər profesional yanaşıb da bu məsələni həll etmiş olsaydıq, bizim bu nəsil əziyyət çəkməzdi, itirməzdik. 2020-də bunu həll etməmiş olsaydıq, 20 ildən sonra bir nəslimiz əziyyət çəkəcəkdir. Baxın, avtomatik olaraq prosesə 18-ci ildə də, 5-ci ildə də, ondan əvvəlki dönəmlərdə də nə qədər Azərbaycan dövləti qarşısında problemlər olub, bu yalnız 2023-cü ildə həll olunub. 200 il ərzində, tarixin müxtəlif dönəmlərində iri dövlətlər, qonşular, hər kəs burada məhz bu faktor üzərində Azərbaycan üçün siyasət qurublar. Azərbaycanın təhdid mənbəyi Qarabağ olub. Baxın, Zəngəzur üçün də təhdid hələ o qədər olmayıb. Sovet hökuməti götürüb, imzalayıb, verib. Amma Qarabağ uğrunda amansız savaş gedib. Almaq üçün, vermək üçün, döyüş, sənədlərlə mübarizədə, hətta 47-ci ildə də bu məsələ qalxmışdı, 1947-ci ildə Mircəfər Bağlova məktub yazılmışdı Qarabağın verilməsi ilə bağlı və o qeyd etmişdi ki,
Qarabağı bir şərtlə verə bilər ki, Göyçə Zəngəzuru da hamısını qaytarın verin, orada da Azərbaycanlılar yaşayır, qaytarın verin bizə. Ona görə miqyas dəhşətli dərəcədə böyükdür, qələbənin miqyası dəhşətli dərəcədə böyükdür. Və Xankəndi bizdən o qədər bu keçən 104 ildə, bizdən o qədər uzaqda olub ki, biz Xankəndini, sevincini, Şuşa sevinci qədər hələ dərk edə bilmirik. Amma Xankəndi bizim üçün Şuşadan da, Kəlbəcərdən də, Ağdamdan da, Füzulidən, Laçından, hər bir şeydən rəli. Çünki separatizmin mənbəyi yuvası oraydı. Hər şeyi orada planlayırdılar. Hər şeyi oradan başlayırdı. Orada min erməni də yaşasa, o növbəti dövlətlərin Azərbaycana təhdid üçün bir mənbəyi olacaqdı. Orada yenə terror yaranacaqdı, orada yenə əhalinin süni şəkildə işirdəcəkdilər, yenə oradan separatçılıq çıxacaqdı, yenə oradan müstəqil dövlət iddiası və yaxud Ermənistana birləşmə iddiası çıxacaqdı. Bütün bunlar hamısı da tarixi müxtəlif dönəmdə dövlətin qalxıb emmə momentləri olur, güclü, güçsüz momentləri olur. Hər bir zamanında bizdən nələrisə qoparmaq üçün fürsət olacaqdı. Əlbəttə ki, müzakirəmizi davam etdirəcəyik. İndi isə ARB24-də reklam fasiləsinin zamanıdır və dəyərli izləyicilərimiz ekran qarşısından ayrılmayın. Çünki az sonra biz xüsusi təyinatlarla bağlı Üzeyir bəylə müzakirə aparacaq. Əlbəttə ki, paraddan son görüntüləri də ekranlara gətirəcəyik. Buradayız. Xankəndidəyik. Xankəndinin mərkəzindəyik. Bu böyük xoşbəxtlikdir və tarixi hadisədir. Bu tarixi biz yaradmışıq. Torpaqlarımızı geri qaytarmışıq. Ərazi bütövlüyümüzü bərpa etmişik. Biz bu qələbəyə layiqdir. Azərbaycan xalqı bu qələbəni öz qanı, canı bahasına əldə etmişdir. Xoşbəxt həyat City Garden Nərimanovda. Siqaret çəkirsiniz. Nikotin reseptorları qıcıqlandırır və asıllıq yaradır. Bunun öhdəsindən necə gələ bilərik? Tabex. Tərkibində sitizin var. Reseptorları qoruyur və nikotin asıllığının aradan qaldırılmasına gətirib çıxarır. Tabex ilə siqareti tərk edin. İndi isə nahar vaxtı. Amma unutmayın, hər göğərimizdə çoxlu mikrob olur. Gəlin super qəhrəman olub, onlardan qurtulaq. Əlimizə seyqir çıxıq, bol köpüklə yaxşıca sabunlayaq və mikrobları yox edək. Missiya tamamlandı. Seyqir maya sabunu. Mikroblara qarşı 110 yuma. Ana, onlar mələkdir. Yox, nə mələklər. Sadəcə Karsil qəbul edirlər. Mənim kimi. Karsil, qara ciyərinizi toksinlərdən qoruyur və onun bərpasına kömək edir. Karsil, qara ciyərə güc verir. Həyəcan. Dinamika. Sürət. Yüksək performans. Baxel ilə ən sürətli olun. Baxel. Anam hər zaman qayğıma qalır, amma o özünü də qorumalıdır. Teraflu soyuqdəymə və qripin 8 əlamətini effektiv aradan qaldırır və 10 dəqiqədən sonra təsir edir. Teraflu qayğının fasiliyə ehtiyacı olanda. Sürət.
yüksek performans. Baxel ile en süratli olun. Baxel. Xüsusi günler için bizim ne ettiğimizin fergi yoktu. Gündüz veya gece. Bezlerimiz için ise fergi var. Always Platinum'un gece ve gündüz bezlerini sınayın. Gündüz bezleri aktif olduğunuz zamanlarda. Gece bezleri ise genişliğiyle yuxunuzda size kömək edəcək. Gündüz veya hatta gece. Biz bunu bacarırıq. Always Platinum. Qaydaları yeniden yaz. Always 5 ile 10 saate kadar müdafiye. Daha yaxşı yuxu, daha yaxşı sən. Elektron imzaya ihtiyacın var? Elə indi Sima imza tətbiqini yüklə və heç yerə getmədən qeydiyyatdan keç. Dövlət və özəl elektron xidmətlərindən istifadə et, kredit götür, sənədləri anında imzala. Sima imza vətəndaşlar üçün tam pulsuzdur. Sənin Siman, sənin imzan. Bəli, dəyərli izləyicilərimiz, peşəkar mübahisə davam edir və Zəfər gününə özəl buraxılışımızı təqdim edirik. Əlbəttə ki, az öncə müzakirəmizi apardıq, amma Zəfər paradından yeni görüntüləri yenə də ekranlara gətirəcək. Əlbəttə ki, Azərbaycan Prezidentinin verdiyi mesajlara dair də müzakirəmizi davam etdirəcək. Prezident həm də Ermənistan ordusunda olan fərarilərdən danışdı. İstəyərdim ki, həmin hissəni bir daha izləyək, daha sonra isə bu istiqamətdə Üzeyir bəylə müzakirə aparacağıq. Bugünü bizə bəxş edən müzəffər silahlı qüvvələrimiz döyüş meydanında cəsarət, qəhrəmanlıq, fədakarlıq göstərərək düşməni bizim əzəli torpaqlarımızdan qovmuşdur. Bu böyük tarixi hadisədir. Azərbaycan xalqının çox əsrlik tarixində buna bənzər parlaq qələbə olmamışdır. Şuşa əməliyyatı, bütün digər 44 gün ərzində apardığımız hərbi əməliyyatlar hərbçilərimizin şücaəti bir qəhrəmanlıq dastanıdır. 44 gün ərzində döyüş meydanında düşməni məğlub edərək, şəhər və kəndlərimizi azad edərək Azərbaycan əskər və zabiti əsl qəhrəmanlıq göstərmişdir. Hər gün biz irəli gedirdik. Bir gün belə geriyə addım atmamışdıq. Düşmən ordusu Azərbaycan ordusunun silahlı qüvvələrinin peşəkarlığını, fədakarlığını görərək daha da böyük təşvişə düşürdü. Və onların özlərinin etirafına görə 44 günlük müharibə zamanı Ermənistan ordusunda 12 min fərari olmuşdur. Azərbaycan silahlı qüvvələrinin bir dənə də olsun hərbçisi döyüş meydanını tərk etməmişdir. Bu, Azərbaycan xalqının əyilməz ruhunu və yüksək mənəvi keyfiyyətlərini bir daha bütün dünyaya nümayiş etdirdi. Azərbaycan Prezidenti dedi ki, Azərbaycan ordusunda bir nəfər belə olsun, fərari olmayıb. Az sonra Üzeyir bəylə bu istiqamətdə danışacaq və Şuşa əməliyyatından danışdı. Əlbəttə ki, Şuşa əməliyyatı barədə çox danışılıb. Xüsusi təyinatlı qüvvələrin oradakı iştirakı barədə də müzakirə olunub. İstəyərdim ki, elə paraddan həm də bununla bağlı görüntüləri ekranlara gətirək və xüsusi təyinatlı qüvvələrin keçidini də izləyək. Xüsusi təyinatlı qüvvələrinin parad heyəti. Parad heyətinə Vətən müharibəsi qəhrəmanı general leytenant Hikmət Mirzəyev başçılıq edir. Əlbəttə ki, tamaşaçılarımız görüntüləri izləsinlər. Biz də xüsusi təyinatlı qüvvələrin Şuşa döyüşündə və digər döyüşlərdə əlbəttə ki, əhəmiyyətindən danışaq. Çünki Azərbaycan Prezidenti xüsusilə vurğuladı ki, Şuşada demək olar ki, əlbəyaxa döyüşlər getdi.
və biz Şuşanı məhz bu şəkildə azad etdik. Bilirsiniz, ümumiyyətlə bizim bu zəfər tariximizə təkcə bu il və ya keçən il 2020 ilə baxmaq lazım deyil. Ondan da biraz əvvəl ölkə başçısı Ali Başkomandan da qeyd etdi ki, biz 2016-cı ilin aprelində də, yəni bizim igidlərimiz çox böyük şücaət, rəşadət göstərmişdilər. 2016, ondan sonra 2018, 2020 və sonraki illərdə. Və açıq deyim ki, ən böyük yük bizim xüsusi təyinatların üzərinə düşmüşdü. Və Azərbaycanın qəhrəman oğlu, xüsusi təyinatların komandanı General-Leytenant Hikmət Mirzəyev, o həmin paşamızdır ki, azadlıq meydanında da yadınıza gəlirsə, deməli 2020-ci ilin dekabr ayında onun o baxışı, indi də bilirsiniz də, o, bilirsiniz, sözlə təsəvvür etmək çox çətindir. Yəni, həm bir komandan kimi, həm məsuliyyətli bir paşamız döyüş generalı kimi və bizim zəfərimizdə onların xüsusi yeri var və xüsusi təyinatlarımızın arasında da bu əlbəyaxa döyüşdə heç nədən qorxmadan, heç nədən çəkinmədən düşmən üzərinə gedən və hətta canı hesabına, qanı hesabına o Şuşamızı azad eləyən də yüzlərlə, yəni igidlərimiz var. Bir daha onların müqəddəs ruhu qarşısında baş əyirik və orden və medallarla, dövlətin ən yüksək mükafatı ilə təltif olunanların sırasında da bizim xüsusi təyinatların xüsusi çəkisi var. Bu, deməli, zəfər tariximizə biz, mənim üçün şəxsən bir ehtiyatda olan hərbiçi kimi iki vacib məqam, yəni diqqətimi cəlb edib. İlk dəfə idi, yəni biz dövlət sərhəd xidməti, əslində qalsa baxırsan, görürsən ki, dövlət sərhəd xidməti sərhədlərin mühafizəsi ilə məşğuldur. Amma bizim dövlət sərhəd xidmətinin şəxsiyyəti ümumiyyətlə son illərdə bir tarix yazdı. Bir tarix yazdı. Bayaları gənc general Babək Ələkbərovun adını çəkdim. Yəni, elə taktikalardan istifadə etdilər ki, yəni SSRİ dönəmində İqbal bəyə yaxşı yəqin xatırlayır. O kukuruzniklar vardı, A-2 təyərələri vardı. Onlardan bir dron kimi istifadə elədilər. Yəni, və həm xüsusi təyinatlılar arasında, həm də Dövlət Sərhəd Xidmətinin şəxsiyyəti, Müdafiə Nazirliyinin şəxsiyyəti sayca ən böyük, yəni qurumdur. Amma bu iki qurum bir tarix yazaraq aralarında vətən müharibəsi qəhrəmanlarının sayı, canlı qəhrəmanları var. Mən bayaqları dedim, Babək Ələkbərov, o vətən müharibəsi qəhrəmanıdır, Dövlət Sərhəd Xidmətində generallar var, bizim general-leytenant İlham Mehdiyev var, o cümlədən generallarımız var, Əfqan Nağıyı və digərləri. Mən indi xüsusi təyinatlardan Hikmət Paşa, yəni bu bir tarixdir. Açın deyim ki, dünən ölkə başçısının imzaladığı sərəncam kimi var idi. Hərbi qulluqçuların maddi vəziyyətinin yaxşılaşdırılması ilə bağlı. Orada xüsusi təyinatlıların, yəni Müdafiə Nazirliyi və digər güc strukturlarının şəxsiyyətinin maaşının 20% qaldırılması nəzərdə tutulurdusa, tutulur daha doğrusu, amma xüsusi təyinatlıların isə maaşı 2 dəfə, yəni sözü var. Bunların doğru, bir daha əhəmiyyətini... Həm əhəmiyyətini, həm də son vaxtlar, ümumiyyətlə, yəni Azərbaycan öz ordusunu yenidən qurur. Biz daha çox komando tipli, xüsusi təyinatlılar, az sayılı, daha çox peşəkarlarla, yəni biz bu qardaş Türkiyə modelinə uyğun olaraq daha çox üstünlüyü veririk. Və açıq deyim, bayaqlar dəyərli İqbal bəy burada bir məsələyə toxundu. Biz müharibəni ölkə ərazisində aparsaq da, yəni Qarabağımızda aparsaq da, həm ölkə başçısının 44 günlük savaşda xarici jurnalistlərlə davamlı, yəni müsahibələri, o cümlədən Müdafiə Nazirliyinin Beynəlxalq Hərbi Əməkdaşlıq İdarəsinin rəisi artıq, o da bu günlərdə ehtiyata getdi, amma bizim dəyərli generalımız Hüseyn Mahmudov, bütün Azərbaycanda akreditə olunmuş hərbi ataşıları, beynəlxalq qurumların rəhbərləri ilə davamlı şəkildə müəyyən işlər aparırdı. Və bütün bunlar, bilirsiniz, ölkə daxilində apardığımız bu antiterror tədbirləri, o cümlədən əks hücumlarla bağlı beynəlxalq arenaya da müəyyən məlumatlar vermək lazımdır.
Həm də bayaqları siz fərarilər məsələsinə toxundunuz, ölkə başçısı bu məsələyə toxundu. Həm 2016-cı ildə aldıqları zərbə, 2020-ci ildə sarsıdıcı, yəni məğlubiyyət Ermənistan ordusunun ruhunu qırmışdı və istər-istəməz onlar hiss eləyirdilər ki, o məşhur kadrlar var, bizim dronlar uçurlar və ermənilər təkcə dronun səsindən, yəni özləri üçün o üzr istəyirəm ifadəmə görə siçan deyişi axtaran kimi bayram günündə elə ifadələri işlətmək olar. Yəni onlar özləri üçün canlarını xilas etmək üçün yer axtarırdılar, yuva axtarırdılar və fərarilərin sayı da yəni həddindən artıq çox idi. Amma bizim ordumuzda olmadı, çünki xalqımız öz ordusunun yanındaydı. O yenə də o görüntülərə qayıdıram. Döyüş bölgəsinə gedən avtomobillərə insanlarımız kim nə əlinə gəlirdi. Hərçənd ki, bizim əskərlərimiz ən yüksək səviyyədə təminat, yəni təmin olunmuşdur. Hətta onlara səslənirdilər ki, ehtiyac yoxdur, göndərməyin, amma insanlar bəli, bəli. Yenə də... Amma bilirsiniz, necə, sən övladın oradadır, amma sən istər-istəməz, istəyirsən ona diqqət və qayğı göstərəsin. Dəyərli İqbal bəy, yəni bir partiya sədridir. Bilirsiniz, biz bu yaxınlarda bu antiterror tədbirlərində şəhid olan hərbi qulluqçularımızın arın mərasimində iştirak elədik. Biz Sabirabadın Qaraqaşlı kəndində iştirak elədik. Məhməd, deməli, Həsənov, Qasım, Bilaloğlu. Atası bizlə Füzulidə döyüşlərdə iştirak eləmişdi. Övladı, ali təhsilli, deməli, İqtisad Universitetinin 2022-ci il məzunu, yəni şəhid oldu. Allah bütün şəhidlərə bir daha rəhmət eləsin. Salyanın, deməli, Salyanla bizim döyüşçü olmuşdu. Uğurlu Horadiz əməliyyatında iştirak eləmişdi, amma övladı yəni 2020-ci ildə şəhid olmuş. Yəni, qəhrəmanlıq nümunələri çox idi. Bəli, İqbal bəy o məsələyə toxundu. Təsəvvür eləyin ki, bizim əlimizdən nə gəlirdi, eləyirdi, amma edə bilmədiklərimizi bizim gənclər həyata keçirdilər. Bir daha onlara sonsuz təşəkkür və xüsusi təyinatlılara artıq o peşəni seçənlər də çoxdur. Yəni, o peşəyə maraq da böyükdür. Bir sözlə, silahlı qüvvələrimiz inkişaf edir və bundan sonra da 2025-ci ilə qədər biz elə bu studiyada dəfələrlə müzakirə elədik. Silahlı qüvvələr və ordumuz daha yeni silahlar alacaq, daha yeni belə deyək də, diqqətə və qayğıya dövlət tərəfindən layiq görüləcək. Uğurlar ordumuza. Belə, dəyərli izləyicilərimiz, əlbəttə ki, Azərbaycan Prezidentinin verdiyi digər mesajlar da var idi və bizə qarşı məkirli plan quranlar varsa, bu parad onlar üçün bir nümayiş olsun və cavab olsun dedi. Həmin hissəni bir daha izləyək. Daha sonra isə İqbal bəylə bu istiqamətdə müzakirə aparacaq. 4 il bundan əvvəl qarşıdakı Xankəndi şəhər stadionunda Ermənistanın baş naziri çıxış edərkən təkəbbürlə demişdir, Qarabağ Ermənistandır və nöqtə. Biz ona və onun kimilərinə və onların arxasında duranlara döyüş meydanında qan tökərək, şəhidlər verərək göstərdik ki, o səhv yoldaydı. Biz göstərdik ki, Qarabağ Azərbaycandır. Döyüşərək, vuruşaraq, heç nəyə baxmayaraq və bugün hər kəs bilməlidir ki, bizimlə bundan sonra heç kim zarafat eləməsin. Ermənistan rəhbərliyi əgər revanşist fikirlərlə yaşayırsa, Ermənistanın arxasında dayanan manipulyasiyaya öyrəşmiş ölkələr əgər yenə də hansısa məkirli plan Azərbaycan üçün qurursa, o bugünkü parada bir nəzər yetirsin və bilsin ki, burada mindən çox igidlərimiz düzülübdür və bizim 100 mindən çox onlar kimi igidlərimiz var və heç bir qüvvə bizi təhdid edə bilməz və istənilən müstəvidə biz döyüşə hazırıq. Siyasi lazım olarsa hərbi meydanda. Biz bunu göstərmişik. Bizim qədər 21-ci əsrdə heç bir ordu peşəkarlıq, fədakarlıq göstərməmişdi. Bizim qədər heç bir xalq öz doğma torpağını
bu kadar aziz tutup uğrunda ölüme gitmeye hazır olmamıştır. Bunu biz hamımız yaxşı bilirik. Bunu dünyada bilsin. Bəli, İqbal Bey, Azərbaycan Prezidenti dedi ki, Ermənistanın arxasında dayanan, manipulyasiyaya öyrəşmiş ölkələr varsa, baxsınlar bu görüntülərə və əlavə elədi ki, biz həm hərbi, həm də siyasi meydanda savaşmağa hazırıq. Manipulyasiyaya öyrəşmiş Ermənistanın arxasında dayanan həmin ölkələr əslində hansılardır və bugün siyasi müstəvidə onlarla necə mübarizə aparılır? Hesab edirəm ki, mesaj çox şaxəlidir. Və ölkələrin adını çəkməməsi bu demək deyil ki, hansı ölkələr manipulyativ siyasət aparırlar, bununla bağlı Azərbaycan diplomatiyasının və yaxud da Azərbaycan rəhbərliyinin bununla bağlı xəbəri yoxdur. İrandan da söhbət gedir, ən yaxın qonşularımız Rusiyadan da söhbət gedir, uzaq Fransadan da söhbət gedir. Və yaxud da buna bənzər nə qədər desəniz, bu istiqamətdə Ermənistanı şirinlikləndirici vədlərlə problemin içərisinə çəkmək istəyən dövlətlərə münasibətdən söhbət gedir. Zaman zaman ayrı-ayrı dövrlərdə Ermənistanın bəzi müttəfiqləri və yaxud da bu münaqişəyə yanaşanlar mövqələrində dəyişiklik etmiş olsalar da, amma 3-4 ölkə var ki, bu ölkələr heç vaxt münasibətlərini dəyişməyiblər. Bunun biri Fransadır, biri Rusiyadır, biri İrandır. Baxmayaraq ki, son münaqişə dönəmində Ermənistan-Rusiya münasibətlərindən dolayı proseslərdə daha çox seyirçi mövqədə qaldı. O da, yenə deyirəm, bizə nəzərən deyildi və yaxud da obyektivliyə nəzərən deyildi. Ermənistan-Rusiya münasibətlərinin təsirindən idi. Amma bununla belə mesaj hər tərəfə çatır. Çünki qeyd etdi cənab prezident ki, revanşist qüvvələr var, onlar da hakimiyyətə gəlmək istəyir və hakimiyyətə gələndən sonra da təbii ki, revanşizmin, Ermənistanda hakimiyyət revanşizminin arxasında dayanan qüvvə Rusiyadır. Bugün manipulyativ qaydada Ermənistanı yenidən münaqişəyə cəlb etmək istəyən və Cənubi Qafqazda mövqeyini möhkəmləndirmək istəyən Fransadır. Ermənistan və sərhədlərin dəyişməsi bizim qırmızı xəttimizdir deyən İrandır. Bu istiqamətdə bugün çabalar da davam edir. Bəziləri Azərbaycana sanksiyalar tətbiq etməyə çağırır, bəziləri bu və ya digər şəkildə Magnitski qanunun Azərbaycana tətbiq olunması üçün enerji sərf edir. Bəziləri Azərbaycanla iqtisadi münasibətlər sistemində problemlər yaratmağa çalışır. Lakin dünya bugün yeni bir mərhələyə qədəm qoyub və Azərbaycanın antiterror tədbirlərində göstərdiyi yüksək peşəkarlıq dünya dövlətlərinin özəlliklə Qəzzada baş verən son hadisələrdən sonra İki tərəfli qaydada həm həməsin göstərdiyi vəhşiliklər, həm də İsrailin ona verdiyi cavablar fonunda Azərbaycanın çox humanist bir dövlət olduğunu və proseslərə də çox humanist yanaşdığını, həm də tərəflər üçün problem yaratmadığını, qənaətini bir daha ortaya qoymuş oldu. İnsanların suyundan, yeməyindən tutmuş hər şeyinə qədər təmin edildi və dəhliz də yaradıldı. Hətta israrla deyildi ki, getməyin siz, qalın bizim sizlə bir işimiz yoxdur, hərbçilərlə deyil. Və yaxud da separatçılarla da Azərbaycana qarşı cinayət törətmiş şəxslərlə. Bugün beynəlxalq aləmdə hesab etmirəm ki, Azərbaycana qarşı bu mərhələdə hansısa manipulyasiya edib də Ermənistanı yenidən proseslərinin üzərinə qayıtmağa məcbur etsinlər. Düzdür, Ermənistan bəzi addımlar atır. Dünən Ermənistanda, səhv etmirəmsə, Ermənistan Baş Prokurorluğu 44 günlük savaşla bağlı 20 Azərbaycanlıya siyasi, hərbi rəhbərlikdə olan 20 Azərbaycanlıya qarşı cinayət işinin qaldırdığını elan edib. Adlar verilməyib, amma belə bir spekulativ bir informasiya dövrəyə buraxılıb. Bu gündə Ermənistan saytları bununla bağlı yazıblar. Ən dəhşətli faktor başqa bir şeydir. Hər bir ölkə yalnız öz ərazisində baş verən hadisələrə rəğmən cinayət işi qaldıra bilər. Bu qədər qeyri-peşəkarlıqla Azərbaycan ərazisində aparılan hər hansı bir əməliyyata görə, hər hansı bir Azərbaycan hərbçisinə və yaxud da siyasətçisinə cinayət işi qaldırmaq, beynəlxalq hüquqdan xəbər olmamaq deməkdir. Ya bunu beynəlxalq məhkəmə qaldıra bilər, hər hansı bir ölkələrin müraciəti ilə. Lakin təsəvvür edin ki, biz burada oturub Nikol Paşinyan haqqında bir cinayət işi qaldırırıq. Cinayət işi də Ermənistan ərazisində baş verib. Yəni, baş verən hadisə haradadırsa, hətta
rayonlar və bölgələr üzrə necədirsə, prokurorluq orqanları da, polis orqanları da, hüquq mühafizə orqanları da, məsələn, ilk növbədə cinayət hadisəsi baş verəndə soruşur ki, hansı rayonun ərazisində baş verib? Məsələn, bir X rayonun adını çəkəndə deyir, xahiş edirik həmin rayonun polis şöbəsinə və yaxud da prokurorluq orqanlarına müraciət edin. Azərbaycan daxilində, Azərbaycan etnik milli separatizmə qarşı mübarizə aparıb və Azərbaycana qarşı cinayət törətmiş şəxslərə qarşı antiterror tədbirləri həyata keçirib. Bir başqa dövlətin hüquq mühafizə orqanları bununla bağlı Azərbaycana cinayət işi qaldırıb. Həm də nəzərə alsaq ki, qondarma qurumun müstəqilliyini elan etməsinə baxmayaraq, həmin dövlət də o müstəqilliyi tanımamışdı. Yəni, absurd belə bir iddialar düşürlər, amma hesab edirəm ki, növbəti mərhələ üçün bütün bunların hamısından geri duracaqları iri dövlətlər də bu məsələdə Azərbaycanın üzərinə gəlməyə və yaxud da Azərbaycanın Cənubi Qafqaz siyasətində yerini kiçiltməyə, rolunu azaltmağa yönəlik siyasətdən imtina edəcəklər. Çünki imtina etməsələr Cənubi Qafqaz siyasətinin içərisində yer almaq imkanları məhdud olacaq. Bundan sonra növbəti 10 illiklər boyu, 20 illiklər, 100 illiklər boyu Cənubi Qafqaz Azərbaycandan sorulacaq. Masaya Cənubi Qafqaz adına hansısa bir məsələ, transmilli layihə, tranzit imkanları və yaxud da regionun sabitliyi, əmin-amanlığı, inkişafı, dinc yanaşı-yaşama və yaxud da qonşuluq, hansı prinsiplər Cənubi Qafqaz adına masada olacaqsa, o mütləq və mütləq birinci Azərbaycandan sorulacaq. Çünki Azərbaycanın insan resursları, demografik vəziyyəti, Azərbaycanın iqtisadi imkanları, Azərbaycanın gücü, iqtisadi hərbi gücü ilə yanaşı, həm də demək, tranzit imkanları, transmilli layihələrdə iştirakı nəticə itibarilə Azərbaycanı regionun gerçək liderinə çevirib. Bizi bu proseslərdə lider olmağa qoymayan və əslində bizi tükətən ən böyük məsələ torpaqlarımızın bizdən qat-qat aşağı olan, lakin himayədarlarına güvənərək torpaqlarımızı işğal edən bir dövlətin ortada olması idi. Bu idi əslində bizi kiçildən. Biz bu üstünlüklərə torpaqlarımız işğalda olanda da hakim idik, amma onu dövrəyə ona görə buraxa bilmirdik ki, bizim bütün sahələrdə 30 il müddətində aparılan danışıqlarda Azərbaycanın əl qolunu bağlamışdılar. Hətta çəkinməli bir şey də deyil. 1998-ci ildə Azərbaycan Avropa Şurasına daxil olma rəfəsində hətta Avropa Şurasına daxil olarkən siyasi institutlar və hakimiyyət nümayəndələrinə də israrla Avropa Şurasına qoşulmaq üçün bir sənəd də imzalanmışdı ki, münaqişəni yalnız sülh yolu ilə həll edəcəyik. Hərbi yolla həll olunmayacaq. Və açıq deyək ki, bu tezisi ilk dəfə Cənab Prezident sındırdı və dedi ki, səhv etmirəmsə, bu dönüş 2012-ci ildən sonra baş verdi. Xüsusilə 2006-cı ildə Brüsseldə imzalanan demək, yaxın qonşuluq siyasəti çərçivəsində Avropa Birliyi ilə əməkdaşlıqdan sonra Azərbaycan dəfələrlə Avropa Birliyi qarşısında bu münaqişənin həll olunması və Azərbaycanın ərazilərinin boşaldılması prospektini ortaya qoydu. Lakin adekvat cavab ala bilmədi. Adekvat cavab ala bilməyəndən sonra Azərbaycan Prezidenti 2012-ci ildən sonra bu məsələni artıq masaya çıxartdı ki, bizim alternativimiz var. Alternativiniz nədir? Müharibə. Və ondan sonra Azərbaycanın lənət çox sayı təzyiqlər başladı. İstər 2013-cü il təzyiqləri, 15-ci il təzyiqləri, 2016-cı ildə Cənab Prezident mart ayının sonlarına doğru Amerika Birləşmiş Ştatlarında səfərdə olarkən, aprel hadisələrinin dönəmində Azərbaycana qarşı çox sayı təzyiqlər oldu. Amma mövqe artıq ictimai rəyə, beynəlxalq ictimai rəyə oturdu ki, Azərbaycan torpaqlarını təkcə sülhlə yox, müharibə ilə də ala bilər. Ona görə də hesab edirəm, müasir dövrdə manipulyativ siyasətini Azərbaycana qarşı verə biləcəyi hər hansı bir əks effekt olmayacaq. Çünki Cənubi Qafqazda maraqlarını təmin etmək istəyən ölkə mütləq Azərbaycanla hesablaşmalıdır. Üzeyir bəy, əlbəttə ki, İqbal bəyin dediklərinə əlavəniz olsa eşitməyə hazırıq, amma istəyərdim ki, görüntülər yenidən ekranlara gətirək paraddan və hərbi dəniz qüvvələrinin piyadalarından ibarət biz parad heyətini də izlədik. Həmin görüntüləri izləyək yenədən. Hərbi dəniz qüvvələrinin dəniz piyadalarından ibarət parad heyəti. Parad heyətinə vətən müharibəsi qəhrəmanı polkovnik leytenant Xaliq İbrahimov başçılıq edir. Həmçinin biz hərbi hava qüvvələrinin parad heyətinin də keçidini izlədik. Həmin görüntüləri də izləyək. Daha sonra isə Üzeyir bəylə bu istiqamətdə müzakirə aparacaq.
Ve Hava Güvvelerinin Paradiye Heyeti. Paradiye Heyetine Vatan Muharebesi Kahramanı General Mayor Namik İslamzade başlık edir. Hərbi Hava Güvvelerinin... Üzer Bey, sizin şehirlerinizi eşidək. Biz paradda... Aha, buyurun. Hər iki deməli, qoşun növünün həm hərbi dəniz, həm də hərbi hava qüvvələrinin bu parad heyətinə rəhbərliyi edən şəxslər vətən müharibəsi qəhrəmanlar. Ola bilsin, mülki insanlar üçün bir qədər təcrübəli görünə bilər ki, Qarabağın işğaldan azad olunmasında hərbi dəniz qüvvələrinin xüsusi təyinatları o cümlədən. Hərbi hava qüvvələri bütün müharibələrdə və yaxud da ki, antiterror tədbirlərində o əsas elementlərdən biridir. Amma hərbi dəniz qüvvələrinin yəni, orada iştirak eləməsi. Bilirsiniz, bu zəfərimizin, İqbal bəy də o məsələ dedi, biz bugün onu hələ tam şəkildə həm təzədir deyə, hadisələr yenidir deyə biz onu tam şəkildə belə incəliyib və bəzi detallarına diqqət yetirmirik. Amma illər keçəcək, o Vətən müharibəsi qəhrəmanlarının hər birinin qərarları ilə, addımları ilə bağlı xalqımız dastanlar eşidəcək, dastanlar yazacaq. Doğrudan da hərbi dəniz qüvvələri, yəni bu savaşda onların xüsusi təyinatları da xüsusi rəşadət göstəriblər, xüsusi qəhrəmanlıq göstəriblər. Çünki hərənin öz tapşırığı olub, hərənin öz vəzifəsi olub və o vəzifələr də ən yüksək səviyyədə yerinə yetirib. Yəni, onların da arasında şəhidlərimiz var. Yəni, bu müharibədir, yağı və xain bir qonşu ilə müharibədir. Hərbi Hava Qüvvələrinin yəni, üzvləri, parad heyəti, deməli, Namik İslamzadə özü. General mayor. Bəli, general mayor, həm də pilotdur. Bizim bir üstünlüyümüz də oldu ki, bu müharibədə bizim şahinlər də kifayət qədər yüksək peşəkarlıq nümayiş etdirdilər. Bəzi yerlərdə, yəni onların gücündən istifadə olundu, bəzi yerlərdə istifadə olunmadı. Amma istənilən halda bütün, yəni o yumruq işarəsi ki var, Cinar xan, yəni bütün qoşun növləri bu zəfərin əldə olunmasında öz töhfəsini verir. Bayaqları dedi, istər Müdafiə Nazirliyi, istər Dövlət Sərhəd Xidməti, istər Daxili Qoşunlar, Hərbi Dəniz Qüvvələri, sonra Hərbi Hava Qüvvələri, o cümlədən bayaqları, yəni indi biz bugün paradı izləyənlər bilirlər ki, bütün ordu birləşmələrin komandirləri, aralarında generallar da var. O cümlədən yeni təyin olunan komandirlər də var. Məsələn, 3-cü Ordu Korpusunun parad heyətinə Polkovnik Oruc Abdullayev rəhbərliyə edirdi. Naxçıvan Əlahiddə Ümqoşun Ordusunun qəhrəmanları da burada iştirak edirdilər. Azərbaycan Bayrağı Ordenli General-Mayor Məhəmməd Həsənov başçılıq edirdi. Digər, yəni mən burada kimisə, əgər kimisə adını çəkmədim, bayaqları dedim, Dövlət Təhlükəsizliyi, Xarici Kəşfiyyat Xidmətinin, Daxili İşlər Nazirinin, Daxili Qoşunlarının, o cümlədən Prezidentin Təhlükəsizlik Xidmətinin, Milli Qvardiyasının, Hərbi Qulluqçularından ibarət parad heyəti vardı. Parad heyətinə də Polkovnik Leytinant, bəli, Eldar Quliyev başçılıq edib. Bir sözlə, yəni bu zəfərin əldə olunmasında hər birinin özünün belə xüsusi xidmətləri olub, xüsusi zəhmətləri olub. Ona görə də bu bütövlükdə Azərbaycan ordusunun və silahlı qüvvələrimizin zəfəridir, qələbəsidir. O qələbə uzun illər hələ həm bölgədə, həm də ümumiyyətlə, yəni dünyada sayılıb seçiləcək. Son illər diqqət yetirmişsə, dünyanın müharibəni öyrənən institutları, hərbi güc və ordularla bağlı reytinglər dərc eləyir. Azərbaycan get-gedə daha yüksək, yəni pillələrdə qərarlaşır. Bu da həm peşəkarlıq nöqtəyi nəzərdən, həm də son illər orduya ayrılan vəsaitin və o vəsait hesabına əldə olunan yeni silah sursatla bağlıdır. Prezident Ali Başkomandan bugün də qeyd elədi. Həm 2023-cü ildə, həm də gələn ildə ordunun deməli, silah sursat
bazasının daha da yeniləşməsi üçün ayrı-ayrı dövlətlərdən, yeni dövlətlərin adını eşidəcəyik, yeni silahlar eşidəcəyik və qardaş Türkiyənin burada yəni, danılmaz xidməti və dəstəyi rolu var. Və qardaş Türkiyədən də yeni silahlar alınacaq, sursatlar və birgə hərbi təlimlər. O təlimlər ki, hansı ki biz mütəmadi olaraq ARB-24-ün efirlərində həm iki tərəfli Azərbaycan-Türkiyə, həm üç tərəfli Azərbaycan-Türkiyə Gürcüstan hərbi təlimləri və elə bugün Xan kəndində mesaj verən Ali Başkomandan bir neçə dəqiqə, bir neçə saat belə deyimdə bundan əvvəl Özbəkistana artıq səfər etdi və sabah orada desən möhtəşəm böyük bir tədbir keçiriləcək. Mənə gəlir ki, orada da maraqlı, yəni açıqlamalar olacaq. Silahlı qüvvələrimiz inkişaf edir. 2025-ci ilə biz tam fərqli bir silahlı qüvvələr görəcəyik. Bilirsiniz, 2020-də gördüyümüz ordu 2023-də tamam fərqli bir az, yəni ştat cədvəli üzrə yeni hərbi hissələr, komando hərbi hissələr, daha çox mobil, yəni müasir tələblərə cavab verən hərbi hissələr yaradılır. Artıq 2023-ün axırına yaxınlaşırıq. Növbəti ayda artıq 2023 yerini 2024-də verəcək. Yəni 2024 və 2025-də tamam bir az da fərqli ordu modelini müşahidə edəcəyik. Üzeyir bəy, ordu quruculuğu ilə bağlı sizə digər suallarım da olacaq və əlbəttə ki, daha detallı bu məsələyə toxunarıq. Amma Azərbaycan Prezidentinin toxunduğu digər məsələlər də var idi. Xüsusilə də vasitəçilərdən danışdı və onların necə fəaliyyətsiz olması ilə bağlı məsələni bir daha Xankəndidə gündəmə gətirdi. Həmin hissəni izləyək, daha sonra isə bu istiqamətdə İqbal bəylə müzakirəmizi davam etdirəcəyik. Azərbaycan xalqı bu vəziyyətlə barışmaq fikrində deyildi və mən dəfələrlə bunu müxtəlif kürsülərdən bəyan etmişdim ki, biz bu vəziyyətlə barışmayacağıq. Azərbaycan torpağında ikinci erməni dövlətinin yaradılmasına icazə verməyəcəyik və danışıqlar nəticəsiz başa çatsa, güc tətbiq edərək beynəlxalq hüquq əsasında öz doğma torpaqlarımızı döyüş meydanında işğalçılardan azad edəcək. Əgər Ermənistan rəhbərliyi və onun arxasında o vaxt və bugün duran bəzi xarici qüvvələr mənim sözlərimə qulaq assaydılar, ikinci Qarabağ müharibəsinə ehtiyac qalmazdır. Mən dəfələrlə deyirdim, Ermənistan rəhbərliyinə müraciət edərək deyirdim ki, əgər siz bizim torpağımızdan çıxmasanız, döyüş meydanında bizimlə üz-üzə gələcəksiniz. Və sizin arxanızda kim istəyirsə dursun, bu bizi haqq yolumuzdan döndərə bilməz. 44 günlük vətən müharibəsi bunu bir daha göstərdi. İqbal bəy, 30 il ərzində müxtəlif vasitəçilər oldu, amma fəaliyyətsizlikləri ortada da Azərbaycan Prezidenti o mesajları bir daha verdi. İndi də vasitəçilər var, amma sülhə çata bilmirik. Yeri gəlmişkən, bugün həm Rusiya tərəfindən, həm Birləşmiş Ştatlar tərəfindən açıqlamalar verildi və verilən açıqlama yenə də Azərbaycan və Ermənistana sülh istiqamətində dəstək olacaq və bu istiqamətdə səylərimizi artıracaq bu formadadır. Birləşmiş Ştatlar və Rusiya tərəfindən hazırda operativ şəkildə verilən açıqlamalar və tələsik şəkildə daha doğrusu verilən açıqlamaların arxasında hansı məqamlar dayanır və Azərbaycan Prezidentinin də əlbəttə ki, ötürdüyü mesajlarla bağlı da fikirlərinizi eşidək. 1991-ci ilin 18 oktyabrında Azərbaycan müstəqilliyi haqqını bərpa edərkən özünü Azərbaycan Xalq Cumhuriyyətinin varisi elan edib. Varis bütövlükdə onun sərhədləri, torpaqları və digər atributları ilə bir yerdə qəbul etdiyinin ispatlayan bir termindir, hüquqi termindir. Azərbaycan gerbini də qəbul edib, Azərbaycan himnini də qəbul edib və 18-ci ildə Azərbaycan xəritəsi deyilən bir anlayış var. Bugün Ermənistanın Azərbaycan arasında ən böyük mübahisə doğuran məsələ delimitasiya və demarkasiya məsələləridir. Delimitasiya və demarkasiya məsələləri hansı xəritə ilə, hansı sərhədlər çərçivəsində aparılacaq. Praqa görüşündən sonra Ermənistanın baş naziri Paşinyan Azərbaycanın 86-16 min kvadrat kilometr ərazisini tanıdığını, Ermənistan isə 29-18 min kvadrat kilometr ərazisinin tanınmalı olduğunu qeyd etdi. Azərbaycan dedi ki, biz Ermənistanın müstəqilliyini tanıyırıq.
diqqət etsəniz incə bir nüansa, hələ Azərbaycanın, nə cənab prezident, nə səlahiyyətli digər qurumların heç biri və yaxud da səlahiyyətli şəxslərin heç biri Ermənistanın ərazisinin nə qədər olduğu ilə bağlı mövqe ifadə etmir. Mövqe ifadə etməmənin kökündə qəbul olunacaq xəritə, delimitasiya və demarkasiya işlərinin hansı xəritə əsasında aparılacağı önəmlidir. Amma Charles Michel deyirdi ki, Brüssel görüşü çərçivəsində dəqiq rəqəmləri də səsləndirirdi. Charles Michel də səsləndirir, Paşinyan da səsləndirir, onu digərlər də səsləndirir. Lakin biz iddia etmirəm ki, biz bunu tam şəkildə bugün gerçəkləşdirməliyik və yaxud da gerçəkləşdirəcəyik. Beynəlxalq konyunkturadan və xarici siyasətdən, daxildəki vəziyyətdən, ümumən dünyada baş verən hadisələrdən çox şey asıldı. Biz 5 il bundan əvvəl də torpaqlarımızı işğaldan azad etmək üçün aşağı-yuxarı bu gücə malik idik, bir qədər əskik, bir qədər artıq. Lakin beynəlxalq şərait və ətraf dövlətlərin münasibəti, optimal vəziyyətin və şəraitin seçilməsi önəmli idi. Siyasi qərarların doğruluğunu özündə əks etdirən ən böyük amil budur ki, nə zaman qərar verəcəksin, hansı zamanda. Zamanı düzgün seçməyəndən sonra bəzən ən doğru və ən yaxşı ordunu belə bada vermək mümkündür. Bu nə zamanın qərarı olacaq? Ermənistan israr edir, 1991-ci il Almatı prinsipləri çərçivəsində 75-ci il xəritəsinə uyğun olaraq delimitasiya və demarkasiya işləri aparılsın. Ermənistan havadarları tələsir. Çünki bu sərhəd müqaviləsi bağlanılmayanda istər-istəməz iki məsələ çox ciddi şəkildə ortaya çıxır. Bu sülh müqaviləsinə nəzərən iki məsələ çox aktualdır. Birinci, hansı xəritə qəbul olunacaq? İkinci, anklavlar. Anklavlar məsələsinə biz bəzən çox sadə yanaşırıq. O qədər böyük bəzən qələbəmizin mahiyyəti və azad olunan torpaqların sayı o qədər maşallah çoxdur ki, biz bəlkə o 8 subyekti, 1 Kərki və 7 də Qazaq ərazisində olan Naxçıvan və Qazaq ərazisində olan anklavların, lakin anklavların böyük əhəmiyyəti var. Bir, bu Ermənistanın, Rusiya və Ermənistanın Gürcüstanla birləşdirilən bütün lojistik imkanlarının hamısının faktik olaraq Azərbaycan nəzarətinə keçməsi deməkdir. Və digər tərəfdən Azərbaycan Zəngəzur istiqamətindən də İran-Ermənistan əlaqələrinə, lojistik imkanlarına bütövlükdə nəzarət etmək imkanlarına malikdir. Bu birinci şərtdir. İkinci şərt isə, yenə deyirəm, xəritənin qəbuludur, hansı xəritə qəbul olunacaq. Ona görə bizi tez-tez belə mütəmadi sülhə dəvətlər. Azərbaycan bu məsələdə götür-qoy etməlidir. Hətta 91-ci il Almatı prinsiplərindən 75-ci il xəritəsini SSR-i komutanımız bilir, SSR-i hərbi qərargahının müəyyən etdiyi xəritədir, 75-ci il xəritəsi. O xəritə ilə delimitasiya və demarkasiya işləri aparılarsa, bununla belə biz bunun avantajlarını və üstünlüklərini əldə etməmiş masaya belə tez də qaçıb oturmağın bir əhəmiyyəti yoxdur. Çünki bizim ala biləcəklərimiz və edə biləcəklərimiz artıq masadadır, biz onu etmişik. Bizi daxildən artıq heç bir şey təhdid etmir. Azərbaycanın xarici sərhədləri ilə bağlı heç bir təhdidi yoxdur. Ermənistan o da olsa belə özünü yandırar Azərbaycanla bağlı, Azərbaycan sərhədlərində lokal və yaxud da hər hansı bir kiçicik təxribatdan o tərəfə keçən böyük əməliyyatlar keçirə bilməz. İstər Qazax, istər Tovuz, Aqstafad, Daşkəsən, Kəlbəcər, Laçın, Zəngilan, Qubatlı istiqamətində və bilir ki, bu istiqamətdə atılacaq hər hansı bir addım nəticə itibarilə Ermənistan içərisində çox böyük qarşılığa gətirib çıxara bilər. Çünki bizim sərhəd cənab prezident çıxışında qeyd etdi ki, keçən 3 il ərzində biz Ermənistanla sərhəd məsələlərində elə əhəmiyyətli mövqələri əldə etdik, elə bir yerə gəldik çıxdıq ki, biz faktik olaraq üstünlüyümüzü təmin etmək üçün o yüksəkliklərə nəzarət etməliyik. Ona görə də Ermənistan daxilində problem yarana bilər. Ona görə bizim tələsəm və yaxud da bu məsələlərdə tələsik qərar vermək üçün bizi təhdid edən hər hansı bir məsələ yoxdur. Amma biz sülhün tərəfdarıyıq, çünki Cənubi Qafqaz bayaq qeyd etdim, yaxın illərdə də, sonrakı illərdə də bizdən soruşulacaq. Bizdən soruşulduğuna görə də bu edəcəyik. Cənab Prezident keçmiş missiya daşıyıcılarının, ATƏT-in Minsk qrupunun həmsədirləri ilə və yaxud da bu məsələdə mövqe ifadə etmək istəyənlərin fəaliyyəti ilə də bağlı dedi. İri dövlətlər və yaxud da regionda maraq olan dövlətlər çox istəyirdi ki, bu problem konservləşdirilmiş problem olsun və bu konservləşdirilmiş problem zaman-zaman
tərəflərə təzyiq vasitəsi kimi istifadə olunsun. Almaq istəyəndə nəsə, onu hər hansı bir qərarı verməyə təhrik edəndə və yaxud da beynəlxalq məsələlərdə mövqe ifadə etməyə. Azərbaycanın bir tərəfi qorxurdu hər zaman. Birləşmiş Millətlər Təşkilatının hətta iclaslarında belə hansısa bir məsələ müzakirəyə çıxarılanda bizim rəy bildirmə imkanlarımız çox çətin olur. Məsələn, sadə bir şey deyim sizə. Biz Quzey Kıbrıs'ı tanıya bilmirdik. Niyə tanıya bilmirdik? Sadə səbəbi vardı. Biz Quzey Kıbrıs'ı tanıyan kimi Yunanistandan və digər dövlətlərdən avtomatik olaraq Qarabağın tanınması ilə bağlı mesajlar ala bilərdik. Yəni əlaqəli də əslində. Biz bugün Kosovanı tanımamışıq. Bilirsiniz bunu? Məsələn, Türkiyə Kosovanı tanıyıb, Azərbaycan Kosovanı tanımır. Dövlət müstəqilliyini tanıyan dövlət deyil. Yəni, niyə bu daxildəki vəziyyət bizi təhdid edirdi? Və o dövlətlər də bu təhdid vasitələrini əlindən vermək istəmirdilər. Heç bir əlindən verməyərək bu məsələləri istəyirdilər ki, Azərbaycan üzərində özlərinin təzyiq imkanlarını hər zaman saxlasınlar. Buna görə də mütləq mənada keçən illər ərzində tərəflərə çalışırdılar ki, danışıqlar vasitəsilə sadəcə konservləşdirilmiş bir problem versin. Çünki Azərbaycanı son illərdə humanitar fəlakətdən də qurtarmışdı əslində. Humanitar fəlakət də yox idi Azərbaycanda. Məsələn, qaçqınçılığın ilk illərində, özəlliklə 2002-ci il dönəminə qədər, 2002-ci ildə mərhum prezident Heydər Əliyev bilirsiniz fərman imzaladı ki, çadır şəhərində yaşayanların demək, həyat şəraitinin yaxşılaşdırılması ilə bağlı artıq evlər tikilsin və s. Neft fondundan da 900 min və s. ayrıldı, bu tipli addımlar atıldı. Ona qədər bizdə doğrudan da humanitar fəlakət var idi. Sonraki mərhələdə isə artıq bu humanitar fəlakət yavaş-yavaş aradan qalxanda beynəlxalq təşkilatlar üçün çox rahat idi bu məsələnin üzərinə gitmək və konservləşdirilmiş təhdid mənbəyini əldən vermək istəmirdilər. İndi isə bizi beynəlxalq aləmdə müstəqil siyasət yürütməyə təşviq edən çox sayılı səbəblər var. İçəridə bizi təzyiq edə biləcək bir şey yoxdur. Biz artıq müttəfiqlərimizi müəyyən edib də maraqlarımıza və dövlətimizin beynəlxalq strateji sahədə tuta biləcəyi mövqeyə uyğun qərarlar vermək üçün kifayət qədər sərbəstdir. İqbal bəy, siyasi müstəvidə müzakirəmizi yenə də davam etdirəcəyik. Suallarımız sizə əlbəttə ki, olacaq. Dəyərli izləyicilərimiz, paraddan yenə də görüntüləri ekranlara gətirmək istəyərdik və 1-ci, 2-ci, 3-cü, 4-cü və 5-ci ordu korpusunun heyəti də keçidini reallaşdırdı. Həmin görüntüləri ekranlara gətirdik. Tribunaya yaxınlaşır. Parad heyətinə Azərbaycan bayrağı və rəşadət ordenli general-mayor Bilal Sompuzo başlıq edir. İkinci ordu korpusunun parad heyəti. Parad heyətinə Qarabağ və rəşadət ordenli general-leytinant Mayıs Bərxudar başlıq edir. Üçüncü ordu korpusunun parad heyəti. Parad heyətinə rəşadət və vətənə xidmətə görə ordenli polkovnik Oruc Abdullayev başçılıq edir. Dördüncü ordu korpusunun parad heyəti. Parad heyətinə Azərbaycan bayrağı və rəşadət ordenli general-mayor Münasib Babayev başçılıq edir. Beşinci ordu korpusunun parad heyəti. Parad heyətinə Vətən müharibəsi qəhrəmanı Rəşadət ordenli general-mayor Kenan Seyidov başçılıq edir. Birinci ordu korpusunun parad heyəti.
Bəli, Zeyr bəy, biz paraddan yenə də görüntülər izlədik. Əlbəttə ki, bununla bağlı şərhiniz olsa yenə də eşitməyə hazırıq. Amma həm də mən revanşist meyillərdən istəyərdim ki, danışaq. Çünki bugün əlbəttə ki, Azərbaycan ordusu gücünü nümayiş etdirir. Bu hərbi parad da Xankəndidə keçirilən parad bunu bir daha ortaya qoymuş olur. Amma biz Ermənistanın daxilində də yenə də revanşistlərin baş qaldırmaq istədiyini görürük. Azərbaycan prezidenti də bununla bağlı mesajları verdi. Dedi ki, bizim üçün müharibə bitib. Bundan sonra müharibə təhlükəsi və yaxud da yenidən təxribatlarla üz-üzə qalmaq təhlükəsi Azərbaycan üçün varmı? Nə qədər ki, Azərbaycanın bu qələbəsini həzm etməyən qüvvələr var, təhlükə hər zaman olacaq. Ona görə də biz ordumuzu bundan sonra da ən yüksək səviyyədə hazırlıqlı vəziyyətdə saxlamalıyıq. Və bayaqları söylədiyim kimi, yeni silah sursatlar alınmalıdır, yeni mobil, müasir tələblərə cavab verən hərbi hissələr yaradılmalıdır. Əvvəlki o, Sovet sistemində olduğu kimi hərbi hissələrin saxlanmasına ehtiyacı yoxdur. Məsəl üçün, əvvəllər 5 hərbi hissə saxlayırdıqsa, mənə gəlir ki, indi yəqin ki, bu paraddan da sonra müəyyən qərarlar veriləcək. Bildiyim qədər müəyyən yer dəyişmələr olacaq. Bəzi hərbi hissələr digər xidmətlərə veriləcək. Bəzi hərbi hissələrdə yenidən ştat strukturunu həyata keçiriləcək. Bunlar hamısı zamanın tələbidir, Çinar xanım. Və hərbi qanunvericiliyimizdə də müəyyən dəyişikliklər olacaq. Birisi son vaxtlar insanlarına tez-tez suallar verirlər, maraqlanırlar. Artıq dünya da dəyişir və bu dəyişən dünyada yeni reallıqlar var. O yeni reallıqlara uyğun olaraq biz hərbi qanunvericiliyimizlə təkmilləşdirməliyik. İndi birisi son vaxtlar insanlarımız arasında müəyyən suallar var ki, xidmət müddətini deyəsən artırmaq istəyirlər. Demək istəyirəm ki, nə vaxt, yəni bizim parlament o məsələləri müzakirə eləyəcək, ölkə başçısı o qanunları imzalayacaq, mənə gəlir ki, hər bir vətəndaşın xəbəri olacaq. Və tamaşaçılarımız da bununla bağlı sizə sual ünvanlayıblar yeri gəlmişkən sosial şəbəkə hesabımızda və xahiş ediblər ki, Üzeyir bəy məsələyə aydınlıq gətirsin. Valla, eşitdiyim məsələ odur ki, hələ müzakirə mövzusudur və müzakirə mövzusu o demək deyil ki, bugün xidmət edənlər, dəyərli İqbal bəy də yəqin ki, razılaşar ki, qanun qəbul ediləcəyi təqdirdə indiyə qədər xidmətdə olanlara bunlar şamil olunmayacaq. Əslə qalsa elədir də. Qanun ağırlaşdırıcı halda geriyə qüvvəsi yoxdur. Ona görə də, yəni, bu əgər belə bir şey olsa, belə bir qərar qəbul edilsə, artıq həmin müddətdən, ölkə başçısı ki, tutaq ki, 2024-cü ildə o qanunu imzalayacaq, 2024-cü ildə xidmətə daxil olanlara artıq şamil olunmalıdır. Komutan, olarmı müdaxilə edeyim? Buyurun, əlbəttə İqbal bəy. Hərbi müddətin artırılması ilə bağlı perspektivdə heç bir şey gözlənilmir. Əvvəla ona görə gözlənilmir ki, hərbi xidmətin müddətini nə zaman artırırlar, nə zaman azaldırlar, komutan məndən daha gözəl bilir o tərəflərinə. Sadəcə hərbçi olduğuna görə bir sirr olaraq yanaşmır, açmaq istəmir. Amma mənim üçün, mən siyasətçiyəm, mən o tərəflərini danışacağım. Yəni, yalnız müharibə və təhlükə olduğu bir şəraitdə hərbi xidmətin müddətləri artırılır. Əslində, Azərbaycan peşəkar ordu tipinə keçir. Və əslində, hərbi xidmətin bundan sonraki dönəmi çağırışçılar üçün azaldıla bilər. Nəinki artırıla bilər. Bunu özəlliklə qeyd edeyim. Amma komutan xəssisliklə qeyd etdi Üzeyir bəy. O peşəkar ordu sisteminə keçirilir, komando tipli ordu sisteminin yaradılması da məhz bundan asıldır və xüsusi təyinatların maaşının 2,1 dəfə artırılması, hərbçilərin əmək haqqının 20% artırılması növbəti ilin 2004-cü ilin büdcəsində əslində buna sökərir və ona görə də vətəndaşlarımız narahat olmasın. Bizim müharibə ilə təhdid edə biləcək hər hansı bir problem yoxdur bugün və ona görə də hələ azaldılması gözlənilir. Peşəkar ordu tipinə keçiddə isə daha çox müddətli hərbi xidmət və əməkdaşlıqla bağlı müqavilə əsasında işçilər olacaq. Üzr istəyirəm. Çinar xanım, bir cümlə də əlavə edin. Birisi artıq Qarabağla bağlı məsələ həll olunub. Bizim alternativ xidmətlə bağlı qanunumuz hələ də qəbul olunur. Hələ İqbal bəy parlamentin üzvü olan vaxtda da bu zaman-zaman bu məsələ gündəmə gətirilirdi. Amma əsas
Yəni, argument oydu ki, bizim hələ Qarabağ boyda dərdimiz var. Artıq Qarabağla bağlı məsələ həll olunduğuna görə istər-istəməz bu qanunda, çünki beynəlxalq qurumların Azərbaycan qarşısında... Ötəliyimiz var Avropa Şurasıyla qəbul olunarkən alternativ hərbi bir haqqında qanun alternativ xidmətlə bağlı qanun vericiliyi biz qəbul, qanunu qəbul eləməli və digərləri. Yəni, yeniliklər olacaq. Bilirsiniz, artıq 21-ci əsrin 2023-cü ilidir. Yəni, ona görə siz çox şeylər dəyişir və dəyişməlidir. Ona görə də biz yerimizdə saya bilməliyik və o bayaq dediyim kimi hərbi qanun vericilikdə də müəyyən dəyişikliklər olacaq, mütləq mənada olacaq və bir cümlənin də İqbal bəyin fikrinin davamı kimi əgər ehtiyac yaranacaq idisa, əlbəttə ki, yaş qaldırılacaqdır. Bilirsiniz ki, bizdə indi deməli 18-35 yaşlıdır. Elədir də İqbal bəy, 35 yaşlı. İndi ola bilsin ki, gələcəkdə yaşı da aşağı salsın, hər şey ola bilər. Hərçən ki, bizdə indi pensiya deməli, qanun vericiliyində təklif edirlər ki, pensiya yaşını biraz da artırsınlar. Amma bunu da yəni, zaman əgər tələb eləyəcəksə, buna baxıla bilər və qərar qəbul edilə bilər. İndiki halda mən də yəni, həm onun tərəfdarı deyiləm, sadəcə əsas yəni, arzumuz, istəyimiz o idi ki, qalib ordunun şəxsiyyətinin maddi rifah halı yüksəldilsin, yaxşılaşdırılsın, artıq belə bir qərar verilib. İndi gələcəkdə artıq yeni silah-sursata ehtiyac olmayacağı təqdirdə, yəqin ki, müdafiə və təhlükəsizliyi üçün nəzərdə tutulan müəyyən vəsaiti artıq hərbi qulluqçuların... Bu istiqamətdə də xərclər yeri gəlmişkən, Üzeyir bəy artırılır, 2024-cü ilin büdcəsində nəzərdə tutulur və belə olan halda orduda biz hansı dəyişikliklərin şahidi olacaq? Deyirsiniz ki, bəzi silah-sursata ehtiyac olmayacaq artıq. Keyfiyyətli dəyişikliklər gözlənilir. Hərbi qulluqçuların xeyli hissəsi mənzil yəni, almaq üçün böyük ümidlər bəsləyirlər. Bilirsiniz ki, 2024-cü ilin dövlət büdcəsindən səhv eləmirəmsə 35 milyon idi. Deyəsən, Maliyyə Nazirliyi parlamentdə hesabatla bağlı çıxış eləyəndə Maliyyə Nazirliyi bu rəqəmi səsləndirdi. Digər rəqəmlər də var orada. İndi mən onların hamısını xatırlamasam da, amma müəyyən işlər planlaşdırılır. Yəni, yaxın illərdə mənə gəlir ki, həm Qarabağda quruculuq, tikinti işləri paralel olaraq da ordu quruculuğunda müəyyən addımlar atılmalıdır və bu istiqamətdə də perspektivdə çox belə deyək, cəlb edici layihələr var. Əlbəttə ki, zəfərimizi tamamlayan antiterror tədbirləri oldu. Sentyabrın 19 və 20-sində həyata keçirilən antiterror tədbirləri ilə bağlı Azərbaycan Prezidenti də danışdı və 1990-cı illərə də nəzər yetirdi. Onu da izləyək. O vaxt Azərbaycan çörəyini yemiş, Azərbaycan suyunu içmiş nankör kütlə Azərbaycana qarşı bax bu meydanda ərazi iddiası qaldırmışdır. Bax bu binada Azərbaycan dövləti tərəfindən vaxtı ilə inşa edilmiş binada Azərbaycana qarşı məkirli planlar hazırlanırdı. Erməni xalqının bəlalarının səbəbkarları Ermənistana rəhbərlik etmiş bütün şəxslərdir. Onlar hesab edirlər ki, bizim torpaqlarımızı əbədi işğal altında saxlayacaqlar. Özləri o qədər buna inanmışlar ki, xarici tərəfdaşları da inandırmağa çalışırlar ki, onların güclü orduları var, onların güclü potensialı var, güclü himayədarları var. Və Azərbaycan heç vaxt torpaqları hərbi yolla azad etməyə cürət etməyəcək. Və onların dərmanına su tökənlər, bugün də onların arxasında dayanmış bəzi ölkələr, onlarla bu məsuliyyəti 100% bölüşürlər. İqbal bəy, verilişimizin bitməsinə 4 dəqiqə qalıb. Xahiş eləyəcəm ki, 2-3 dəqiqə ərzində fikirlərinizi bildirəsiniz ki, bundan sonra biz nəyi müşahidə eləyəcəyik? Yəqin ki, təzyiqlər daha da artacaq. Azərbaycan Prezidenti dediyi kimi antiterror tədbirlərindən sonra ümumi mənzərə dəyişib, amma təzyiqlər dediyim kimi və sizin də az öncə vurguladığınız kimi artmağa doğru gedə bilər. Bizi hansı ssenarilər gözləyəcək? Mən optimistəm, çox ümidliyəm ki, dünyada və yaxın şərqdə baş verən hadisələr fonunda və Ukrayna-Rusiya cəbhəsində yeni mərhələnin başlayacağını proqnozlaşdıran beynəlxalq mərkəzlər var, həm hərbi mərkəzlər var.
Cənubi Qafqaz problemi arxada qalıb. Sülh müqaviləsinin imzalaması istiqamətində tərəflərlə danışıqlar aparacaqlar, lakin bu böyük təzyiqlərə gətirib çıxarmayacaq. Əgər antiterror tədbirlərindən sonra orada qalıb yaşamaq istəyən bəlli bir sayda erməni vətəndaşı olmuş olsaydı, erməni əsilli, erməni milliyyətindən olan Azərbaycan vətəndaşları qalıb yaşamış olsaydılar, problemin yeni mərhələsi başlamış olardı. Lakin bu problem bitdi və Paşinyan və hakimiyyəti bugün həmin insanların hətta Ermənistandan köçüb getməməsi üçün yalvarırlar. Çünki onun üzərində də bir humanitar siyasət qruplar, xaricdən investisiya cəlb olunması, Ermənistanın təhlükəsizliyi məsələsində sərhəd bölgələrinə cəlb olunan investisiyaların miqdarının artırılması kimi bir proyektlərə malikdirlər. Azərbaycan üçün bitib o təhlükə. Bizim üçün indi ən böyük çətinlik qayıdışın, böyük qayıdışın konturlarını işləyib hazırlamaq və bütövlükdə elliklə bu istiqamətdə çalışmaq. Azərbaycana təzyiqlər fərqli yerdən gələcək. Azərbaycan bu istiqamətdə çalışmalıdır. Həm qanunvericilik bazasının demokratikləşməsi, həm ölkə idarə etməsinin demokratikləşməsi vacib şərtlərdən olacaq. Əgər buna qədər Azərbaycana təzyiqləri bu istiqamətdən gerçəkləşdirdilərsə, bu istiqaməti boş tərəf hesab edirdilərsə və Azərbaycan bu hissədən qorxurdusa ki, təzyiqlər və s. cəhdlərlə qeyri-qanunu tanımalar ola bilər, qondarma qurumu, onu beynəlxalq aləmin subyektinə çevirə bilərlər. Bu imkanlar tükədilərindən sonra bu istiqamətdən Azərbaycana təzyiq etməyə çalışacaqlar. İqtisadi və demək, beynəlxalq birliklərinin, üzv olduğumuz beynəlxalq birliklərin siyasi yanaşmaları bizim üçün təhdid mənbəyinə çevriləcək. Mən də hesab edirəm, bununla bağlı hökumət də ciddi şəkildə düşünür və bu istiqamətdə növbəti 2024-cü il Azərbaycanda da açılım il olacaq və o il Azərbaycanın növbəti təzyiq imkanlarının formalaşmasına və bu istiqamətdə Azərbaycanın yeni təhdid imkanlarının formalaşdırmasına izin verməyəcək. Təşəkkürümüzü bildiririk İqbal bəy, minnətdarıq. Və Üzeyir bəy, son olaraq sizin də fikirlərinizi alaq. Çox az zamanımız qalıb. Əslində, müharibə bundan sonra ola bilərmi? Sualı ətrafında yenə də danışılır. Yox, hansı müharibədən söhbət gedə bilər? Sadəcə, biz ordumuzu güclü vəziyyətdə, hazır vəziyyətdə saxlamalıyıq. Və bugünkü zəfəri biz qeyd edirik. Bir daha buna görə öz ordumuza minnətdarıq, xalqımıza minnətdarıq. Eşq olsun, necə deyirlər, ordumuza, eşq olsun silahlı qüvvələrimizə və Azərbaycan xalqına. Üzeyir bəy, təşəkkürümüzü bildirik. Sabah 9 noyabr bayraq günüdür. Bu bayraq heç zaman inməsin, dövlətimiz hər zaman var olsun. Təşəkkürümüzü bildiririk. İqbal bəy və minnətdarıq Üzeyir bəy. Belə dəyərli izləyicilərimiz, peşəkar mübahisənin zəfər gününə özəl buraxılışını izlədiniz. Görüşərik, hələlik.